Xəbər verdiyimiz kimi dünən 100-ə yaxın taksi sürücüsü Sumqayıt şəhərində Maksim taksi şirkəti önündə aksiya keçirərək onlara etirazını bildirmişdi. Onlar Maksim şirkətinin ermənilərə məxsus olduğunu iddia edərək qazanclarını erməni sahibkarlarının cibinə getməsindən narahatlığını bildirmişdilər. Etirazlardan sonra yayılan xəbərlərə görə bir neçə aktivlik göstərmiş taksi sürücüsü Sumqayıt polis idarəsinə və Sumqayıt şəhər icra hakimiyyətinə çağırılıb. Bu gün isə 55-50 taksi şirkəti taksi sürücülərini öz qərargahına toplayaraq onlarla dünən baş verən məsələni müzakirə edib. Deyin ki, bunun qiymətinin qalxmağında sən işdən çıxıb gəlib 2 saat təcavüd eləməyin. Pasverdin saatını açdım. Nə, xahiş edirəm, bir dənə qulaq asın. Biz küçədə qışqırmaqla, bağırmaqla, insanlara mane olmaqla, insanlara özümüzü günümüz vəziyyətində göstərib və özümüzü dünyada biabır eləməklə heç olmaz. Zəifçiliyimizi göstəririk. Bu, o deməkdir ki, biz öz zəifliyimizi kiməsə göstəririk. Bax, bu qardaş dünənləri dedi, bu qardaş dedi ki, erməni şirkətdir. Və bundan sorğu götürürlər ki, aha, bir şey əl çəkmirlər. Ancaq böyükü günü bıraxılanlar da, fən zəhmətimizi onu söndürür. Bıraxılan ki, elə bir burada kişini varisqo ailəmində keçirdilər ki, sən onu sübut elə, təsdiq edin. Erməni o deməkdir ki, ona görə, biz bir adamla götürüşürüz də düşmən oluruq. Əgər bizə cavab vermirlərsə, bizə bir nəsə bir ziyan vururlarsa, mənim cibimdən pulu uğrayırsa, deyirəm, əminə bax, ermənidir. Ona görə bu adam deyir ki, bu şirkətin rəhbəri kimdir? Çıxsın ortalığa, desin ki, mən falan kəsəm. Biz sanıyaq ki, bunun sahibi falan kəssi, bu falan kəs erməni deyil. Bu, o barədir. Bu, təsdiqlənmir ki, bu ermənidir. İndi bax, ona görə deyirəm ki, mənim qardaşlarım, indi Allahın köməkliyinə Omega-dır, Maksim-dir. Mən Libyalıdan zəng vuran telefonlarımı açmırlar ki, insanlarla oynamaq olmaz. Taksi köpürlər hamı bilir ki, bu telefonlar kimindir, bu kodun olmadı, xarş edəm. Hamı bilir ki, taksi şoförləri əlatsızlıqdan ən axırıncı toçıqa gəlib taksidir 2 manat, 3 manat bunu da zəkdir. Hamı da taksi şüzücülərin savadsız insan kimdir. Amma elə tanımaq lazım deyil. Büyükü gündə adam var ki, ailəsi çoxdur, maaş ona qan eləmir. İkinci iş kimi gəlib 2 manatın, 3 manatın qazanır. Urra, bu qardaşın sözü var, urra, qiymətlərimiz endi. Yox, bir şey hükümməliyik ki, sağ olsun, Sumqayıt icra başçısı bizə şərait yaradıb. İndiyə kimi qapımızı döymür ki, siz burada nə xidmət yaradırsınız. Qabaqlar, bir dənə sizi çıxar, çatardırın, gəlib ona təpik buradırlar, götürün. Büyünkü günü sərbəstliyi yaradıb, deyib işləyin. Demir gəlin Sumqayıtı bir-birinə qatın. Sual. Mən şirkət rəhbəriyəm, gedib oturam, öz kefimdəyəm. Amma mənim sürücülərim özü öz millətindən vuruşur. Sual, niyə vuruşur millətindən? Səbəb nədir? Səbəb odur ki, bir manatlıq isfarişi götürür, həqiqətən də bunun təkəri buraxır. Həqiqətən təkəri buraxır, gedir müştəriyə çatır. Başlayır müştəri bunu söyməyə, təqdir eləməyə ki, ikincisi, sabit maşını kimdə varsa inciməsinlə. Nəqliyyat ictimaiyyət əsası yaramır. Niyə görə yaramır? Sabah bilirsən ki, təzə maşın 60 km sürətlə gedib bir maşının altına girsə, ən azından bunun aeroportları asılacaq, kimisə var, orada sənin də balon gedir, sənin də ailəni gedir, mənim də. Burada əsas nədir? Əsas odur ki, bir insan çıxmalıdır, bizə yerli gəlməlidir. Şəxsən mən öz şirkətimi, bugünkü gündə, Həzrət Bakı, bu şirkətin sahibi kimi, şirkətimi bu dövlətə, bu hakimiyyətə verməyə hazıram. Niyə görə? Amma bu şəxdə, bütün işçilərimin fərqlənməsi olmalı. Biri şərrənir, biri nömrəsini götürür şərrəyir, deyir ki, sən mənə patxud elədin. Biri nəsə aynanı göndərir, kimsə hansısa bir şərəsiz tərəfindən göndərilir, tutulan sürücü olur. Fərqlənmə nədir? Fərqlənməni verirsən, götürürsən. Fərqlənmə səni təhlükəsizliyi qoyur. Fərqlənmə səni kim olduğu göstərir. Bugünkü gündə qardaş, gedirsən, qabaq açılmışdır. Nəqliyyat Nazirliyi dəqiqə bir gəlib tökülürdü şirkətin qabağına ki, fərqlənmə. Son zamanlar bu dayanıb. Nəqliyyat Nazirliyində elə bir oğlanlar var ki, qoyurlar arxaya, yaşlı nəqliyyat nazirliyinə işləyənlər özlərini veriblər qabağa. Halbuki ki, bunlara vəzifə verilir, səlahiyyət verilmir. Əgər bir vəzifəyə qoyduğun insana səlahiyyət verilmirsə, vəzifəni niyə verilmirsən? Çünki elə bir oğlanlar var ki, ikinci qabağda getməlidir.
cavandır, gəncdir, işləmək istəyir. Görür, hərəkət edə bilmir. Niyə hərəkət edə bilmir? Bugünkü gündə ən böyük şirkətlərə gedir, yaxınlaşır, deyir ona getmə. Xeyr, ona getmək lazımdır. Niyə görə ona getmək lazımdır? Niyə görə ona getmə deyir? Bunu özü bilər, o vəzifədə oturan şəxs bilər. Amma arxadakı bilir ki, getmək lazımdır. Sürücüyə fərdlənmə almaq lazımdır. Maşınların, bax, hansı mı? 011 gəlir sifariş. 06 gəlir. 07 gəlir. Əgər bugünkü gün sən fərdlənmə olsun, sifarişləri icra edəcəksən, qiymətləri 2 manat eləsən götürəcəksin. 1 manat 30, 1 manat 80 qəpik eləmişdim. Yazıca gəlir də. Maksim taksi gəldi burada. 1.30 elədi. 70-50 qəpik başladı. 70 qəpik. Burada da ən böyük günahkar sürücülər. Özə reklamı da var. Sürücülərin özü. Biz sürücülərə dedik ki, 50 qəpik işləmir. Mahir vaxtı bizim sürücümüz var. Getdi dedi, maksima vaxt sifarişləri çoxdur. O çox deyil. Sifarişi verirlər, müştəri harasa tələsir. Taksi gəlmir, başlayır burada söyünç, yağdır. Aqrat arxasında oturanlar hamısı tərbiyəli, qalancaqlı, mərfətli insanlardır, qızlardır, xanımlar. Başlayır ona artıq əsir sözlər deyil. İndi qardaşım, Allahın köməkliyində, mən gedirəm. Omega'nın taksi şirkətinin rəhbəri. Yoxdur, necə bir adam olmayacaq, çıxsın ortalığa desin. Maksimum. Sözləri də bilmir oranı. 10-50, Tahir müəllimi çağıracağım. Birinci araşdırma nədir? Sürücü mənə xidmət göstərir. Əgər sürücünün əlindən həftəlik 150 manat pul almasam, sürücü dəb kimi donanır. Bir sürücü mənim müştərimə aparır. Bir sürücü 1 manat 30 qəpiyə müştərilə aparır, çatdırır. Həm də söylür, həm də həftəlik deyir, gətir mənə 180 manat pul verir. Sual, 180 manatı nəyə aparır dedikən sonra? Nə var, nə var ki? Sən durduğun yerdən, sənə ən birinci sifarişi sənə verir. Elə eləmə. Sən bunlar sənə bir manat gətirib verir. Mən burada indi bəzi şirkətlər bilir ki, mən olsa özlərimi kimə gözləmək? Niyə görə? Mən sizə deyim, bilmiyim. Bəzi salasız sürücülərimiz, oğru sürücülərimiz, aparır 150 manat sürücə verir ki, birinci müştəridir. Sürücü bilməlidir ki, sən kimsə balasını çörəyir, aparıb pul verirsən ki, onun tribinə gir, birinci mənə verir. Və o şirkətin rəhbəri onunla bərabər oğurluq eləyib ki, gətir mənə 150 manatı verginə, nini birinci sifarişi sənə biləcək 150 manatı. Bu aradan qalxmalıdır. Bilə-bilədən göz yumur. Qiymətlər, şirkətlər hamısı bir olmalıdır. Birinci gündə baxırsan, 100 sənə aparat rotuzdurublar, hərəsi evində, hərəsi də aparat, nə var ki, aparat durur, vergiyə pulu tutulmasın. Elə olmalıdır. Aparator yerləri yoxlanmalıdır. Aparator hansı vəziyyətdə işləyir? Bunlar yoxlanmalıdır. Nəqliyyatda işləyənlər kimdir? Narkomanı var. Özünə hörmət edəməyənlər var. Yüzlərlə şikayət gəlir ki, bu narkomanı niyə götürmüşsünüz? Açırlar, onlar sifariş edirlər. Onlarla qeydiyyat keçən bilmir ki, bu narkomandır, şərəfsizdir. Qardaş, bizə nə lazımdır? Sərxoş vəziyyətdədir. Bunu da hamı bilməlidir ki, taksi xidmətinə belə gözünüzü baxırlar. Elə bir taksi şirkəti var ki, 10 min sifariş qəbul edir. Bakıda 5 dənə taksi şirkəti 10 min sifariş edir. Burada sənin də ailəm gedə bilər, mənim də ailəm gedə bilər. Hamının həyatından oynayır. Hamının həyatından oynamaq olmaz. Tariflər şurası olmalıdır. Qiymətlər, vahid qiymət olmalıdır. Kəsəm mən, bugünkü gündə, icra başçılarından biri çəksə, bu şirkət mənim şəxsi özümündür. Nə mənim Ukraynada arxam var, nə Fransada əziyyət çəkmişəm, bu şirkəti qurmuşam. Mən bilsəm ki, bu günləri devlət, hakimiyyət, nə bilim, rayon başçısı mənə çağırsa ki, necə edir? Mən şirkətimi verərəm ona, deyərəm, mən yaratmışam, bu işi bacarıram. Mən 2000 qazanım, ver 600 manat maaş, seç normal sürücüləri, vur reklamı səridini. Niyə biri putqa gəlməlidir, biri saqqallı olmalıdır, birinin ağzına sarımsağını gəlməlidir, biri güzdən zahmatın batısına baxmalıdır, biri zahmatdan qızın nömrəsini almalıdır. Bu şeylər olmaz. Çünki zahmatın həyatından qonuyorum. Allahımıza and olsun. Mən şirkətimi təhvil verərəm ora. Demirəm, mənə açsın qırağa, mən durmuş şirkətimə qalət edir. 600 manat oradan maaş verirsən, vahid qiymət, istabil 3 manatdan olsa, sovet maşınları büyükü günü o bir manatlıqları eləyib, kursi şirkətlərin zibinə girənləri qoysa, biz deyirik, əgər 3 manat olsa, müştəri bizə zəng eləməyəcək. Düşəcək o sovet maşını, biz deyirik o sovet maşını, taksidan ləğv eləyirik, xeyr. Bunu ləğv eləmək lazımdır. Mənə bilmək lazımdır.
sağa gələ bilmirəm. Bilirsiniz necə? Ailədən ayrılmaq. Bax görün nədir. Əgər mən ailəmi yola salıramsa, düzümü? Taksi sifariş verə bilmirəm kim gələcək, nəcə gələcək. Amma düşüb ki, o bir manatlıqla gələr, şoförü də görür, maşının da görür. O onun şəxsi həyatıdır. Özün riski atanı bilər, özü bilər. Amma biz bu şirkət devlətə təhvil versək, mən oradan maaş alsam, normal işçilərimə də göstəriləcək filan sürücüləri. Fərqlənməsi olmalıdır. Maşın, təzə maşın olmalıdır. Hamısının aerobaka olmalıdır. Sürücü təmiz gelinməlidir. Baxırsınız, o qədər mənə zəhk, saat 2-də mənə zəhk gəlir, 3-də mənə zəhk gəlir, 4-də gələnlər 30% sürücüdür, 70% müştəridir. Nə olub, nə məsələdir? Falan sürücüdən iyi gəlir, it iyi gəlir. Falan sürücü məni yolda tulladı. Falan sürücü uşağımın əlimin biri yerdə qaldı. Kompressor olmalı. Biz bu şərait